yolunu Şamaxının Mədrəsə qəsəbəsinə düşdü. Mədrəsə tarixi ənənələri ilə zəngin olan kənddir. Kəndin mərkəzində əsası 1864-cü ildə Albanlar tərəfindən qoyulmuş məbəd var. 18-ci əsrin sonları, 19-cu əsrin əvvəllərində İran və Türkiyədən Azərbaycana köçürülən ermənilərin bir dəstəsi o vaxt Şamaxıya gətirilib. Digər hissəsi də mədrəsədə köç salıb. Vaxtilə Alban məbədi olmuş bu tarixi abidə arxitektura baxımından da digər xristiyan erməni və ya rus kilsələrindən kəskin fərqlənir. Mədrəsədə azərbaycanlıların çoxluq təşkil etməsinə baxmayaraq, ermənilərin bu məbədə yiyələnməsinə və hətta onun müxtəlif yerlərinə oyma şəkildə erməni naxışı və erməni əlifbası ilə tarix yazmasına kimsə mani olmuyor. Bəlkə də bu yüzdəndir ki, ermənilərin buranı 27 il əvvəl tərk etməsinə baxmayaraq, Mədəniyyət və Turizm Nazirliyinin balansında olan bu tarixi abidəyə ölüm hökmü verilib. Abidə nəinki təmir olunur, burada məskunlaşan məsəbi türklərin mal-qara tövləsinə çevrilməsi ilə şərait yaradılır. Məbədin müxtəlif yerlərindən boyatan ağaclar onsuz da dağılan divarları hər gün uçurur. Maraqlıdır ki, Azərbaycan Respublikası Nazirlər Kabinetinin 2001-ci il 2 avqust tarixli 132 saylı qərarı ilə təsdiq edilən dünya əhəmiyyəti daşınmaz tarix və mədəniyyət abidələrinin siyahısında bu Alban məbədinin nə adı var, nə də özü. Uzun illərdir ki, istər mətbuatda, istərsə də mədrəsə sakinləri tərəfindən Mədəniyyət və Turizm Nazirliyinə yazılan şikayət məktublarında məbədin vəziyyəti ilə bağlı məlumat verilsə də, bu günə qədər bir nəfər də olsun nazirlik əməkdaşı qəsəbədə olmayıb və abidənin bugünkü durumu ilə maraqlanmayıb. Abidəni nəzərdən keçirdik. Çox qədim bir abidədir, çox böyük bir abidədir. Görünür ki, dəqiq İslamdan əvvəli və qədim Alban kilsələrindən olur. Və əslində Alban deyil, bu Alban kilsələri. Deməli, biz bütün ətrafını nəzərdən keçirdik. Deməli, bu kilsə o qədər baxımsız gündədir ki, böyük dağlıq bir ərazidir bura. Deməli, böyük qayaların üstündə tikilib kilsə, çox möhtəşəm bir abidədir və görünür ki, burada bu kilsənin tikildiyi dövrlərdə çox böyük mədəniyyət mərkəzi olub bura. Abidənin bir tərəfini ümumiyyətlə vətəndaşlar öz əmlakına qatıblar və abidənin iki preslərlə doludur, mal gemilərindən doludur. Deməli, natəmizlik, çirk. Azərbaycanın Mədəniyyət və Turizm Nazirinə bu da səslənirəm. Yəni, buranı çox böyük bir mədəniyyət abidəsi eləmək olar. Buranın ətrafını təmizləmək olar. Ətrafınla bir yerdə buranı bir turizm abidəsi eləmək olar. Və Azərbaycanın hər yerindən mən əminəm ki, bu abidiyə kütləvi şəkildə ziyarətlər gələ bilər və dövlət bundan həm maddi, həm mənəvi qazanç götürə bilər. Unutmayaq ki, Alban məbədinin bugünkü vəziyyəti həm də bizim dövlət olaraq tariximizə yanaşmamızdır. Ona sahib çıxacaqsa tarix və torpaq bizim, sahib çıxmayacaqsa düşmənlərindir.